Bölgələrdə yaşayan qadın və qızların məşğulluq imkanlarının artırılması layihəsi çərçivəsində gənclər üçün təlimlər keçiriləcək. Təlimlərdə iştirak üçün qeydiyyat fevralın 1-dən davam edir. Quba, İsmayıllı, Lerik rayonlarında sosial sahibkarlığa başlamaq istəyən gənclərin iştirak edəcəyi təlimlər təhsil və potensiallarının gücləndirilməsini nəzərdə tutur. Məqsəd 18-29 yaş arası gəncləri sosial sahibkarlıq haqqında maarifləndirmək və məşğulluqlarını artırmaqdır. Layihə çərçivəsində həyata keçirilən fəaliyyət 4 fazaya bölünüb. Bura ehtiyacların qiymətləndirilməsi məqsədi ilə onlayn və offlayn qaydada sorğuların keçirilməsi, seçilən gənclərə gender bərabərliyi və qadın hüquqları mövzusunda maarifləndirmə təlimlərinin keçirilməsi, sosial sahibkarlıq mövzusunda bacarıqların inkişaf etdirilməsi məqsədi ilə 4 günlük təlim sessiyasının təşkili, mentorluq fəaliyyəti və 9 gəncə sosial sahibkarlıq istiqamətində resurs dəstəyinin göstərilməsi daxildir.